Bir Amerikanın The Jewish Chronicle gazetinde dərc olunan məqalədə əksini tapıb. Yazda qeyd olunur ki, əsrlər boyu müxtəlif dinlərin, millətlərin nümayəndələri Azərbaycanda bir ailə kimi yaşayırlar. Azərbaycanda möhkəm əsaslara söykənən multikulturalizm mühiti mövcuddur. Bütün dövrlərdə dini tolerantlıq, dözümlü məkanı olan ölkəmizdə multikultural dəyərlərə böyük hörmət göstərilir. Dünyada sabitliyi təhdid edən mənfi meyillərin müşahidə olunduğu bir vaxtda bu tolerantlıq ənənələrimiz beynəlxalq ictimaiyyətdə yaxşı nümunə kimi qiymətləndirilir. Təsadüfi deyil ki, xalqımızın birgə yaşama mədəniyyəti digər ölkələr tərəfindən tədqiq olunur və nümunəvi model kimi tətbiq edilir. Bunu müxtəlif ölkələrin Azərbaycandakı multikultural mühitlə bağlı mütəmadi işıqlandırılması bir daha dəstəkləyir. Amerikanın The Jewish Chronicle qəzetində Azərbaycan dinc yanaşı yaşayışın modeli kimi sərlövhəli məqalə dərc edilib. Müəllif Marsha Bronstein bu yaxınlarda Yahudi müsəlman qadın nümayəndə heyətinin tərkibində Azərbaycanda səfərdə olduğunu yazır. Bildirir ki, Azərbaycanda bütün dinlərə hörmətlə yanaşıldığından səfər üçün məhz bura seçilib. Nümayəndə heyətinin üzvləri bir sıra dini və mədəni obyektlərdə olublar. Vurğulanır ki, əsrlər boyu müxtəlif dinlərin, millətlərin nümayəndələri Azərbaycanda bir ailə kimi yaşayırlar. Müəllif qeyd edir ki, müasir dünyada dinc yanaşı yaşayışın nümunəsi olan Azərbaycan həm də regionun enerji təhlükəsizliyinə böyük töhfə verir. Ülviyə Ələzova, Nərmin Xəlilova, Xəbərlər. BMT-nin Viyana bölməsində beynəlxalq Novruz gününə həsr edilən